çox yayılmış yanlışlardan biridir ki, əgər mən süd verirəmsə və aybaşı görmürəmsə, xüsusən də əməliyyatdan sonra bu çox təhlükəlidir. Bütün bunların yaşanmaması üçün süd vermə dövründə də, mütləq və mütləq şəkildə süd vermə dövründə də, hətta aybaşı olmursunuzsa da belə, uşağınızı müntəzəm südlə qidalandırırsınızsa da, süt verən qadınlar hamilə qala bilərmi? Bu, bizim izləyicilərimizin də, xəstələrimizin də tez-tez verdiyi suallardan biridir və çox yayılmış yanlışlardan biridir ki, əgər mən süt verirəmsə və aybaşı görmürəmsə, deməli ki, bu dövrdə hamilə qala bilmərəm və qorunmadan cinsi əlaqəyə də girmək olar. Məsələ bu səbəbdən də qadınların bir hissəsi qorunmadıqları üçün süd vermə dövründə arzu olunmaz hamiləliklərlə sonra bizə müraciət edirlər ki, doktor, nə edim, keysəriyyə əməliyyatından cəmi bir ay keçib hamilə qalmışam, iki ay keçib hamilə qalmışam, elə bilirdim süd verirəm, aybaşı olmuram, ona görə də arxayın oldum, qorunmadım və s. kimi bu cür şikayətlərə deyək, müraciətlərə deyək biz çox rast gəlirik və ona görə bütün qadınların nəzərinə çatdırmaq istəyirəm ki, süd vermə dövründə də hamilə qalına bilir. Süd vermə dövründə də ovulyasiyalar mümkündür. Düzdür, 70-80% qadınlar əgər regulyar, müntəzəm süd verirlərsə, yəni uşağını hər 3-4 saatdan bir əmizdirirsə, əlavə qida vermirsə və aybaşı da görmürsə, 70-80% qadınlar deyərdim, hətta 80 də yox, 70% qadınlar, onların ovulyasiyaları olmur və doğrudan da hamilə qalmırlar. Amma 30% qadınlar var ki, birincisi, süd vermə dövründə aybaşı görürlər və yaxud da aybaşı görməsələr belə, yenə də onların ovulyasiyaları baş verir. Hər 2 aydan da bir olsa, 3 aydan da bir olsa bir ovulyasiyaları olur və hamilə qalırlar. Ona görə də mütləq və mütləq şəkildə süd vermə dövründə də, hətta aybaşı olmursunuzsa da belə, uşağınızı müntəzəm südlə qidalandırırsınızsa da, yenə də hamiləlikdən qorunma üçün bir vasitə seçin. Çünki keysəriyyə əməliyyatından sonra, doğumdan sonra çox qısa bir müddətdə hamilə qalmaq təhlükəlidir, arzu olunan deyil. Bir arzu olunmaz aborta və s. gətirib çıxara bilər. Xüsusən də əməliyyatdan sonra bu çox təhlükəlidir. Bütün bunların yaşanmaması üçün süd vermə dövründə də qorunma vasitəsi seçin. Belə vasitələr var, yəni süd verən analar üçün uyğun olan, onlara zərər vurmayan, uşağa zərər vurmayan, ana südünə keçməyən qorunma vasitələri də mövcuddur. Həkimlər bunu sizə müayinə edib təyin edəcəklər. Bugünkü mövzumuz bu qədər. Maraqlı mövzularımız bizdən dinləmək üçün YouTube kanalımıza abunə olun, videomuza dəstək üçün onu bəyənin, paylaşın və sizi narahat edən sualları da mütləq bizə yazın ki, biz də hansı mövzulardan danışmaq lazımdır onları bilək ki, nələr sizə maraqlıdır. Sağ olun, salamat qalın.